Yeni müsabakları sizinle başlayacağız. Her hansı bir siyasi partisinin üzülüsünüz? Müsabak partisinin ben sözüyüm. Tezgahın hansı bölümüne məruz qalmışsınız siz? Yani, bir jurnalist kimi. Yani her oğuz üzerinde bölümüne, yani yaxud da ki, bunların hansılar varlık kullanacaklar? Azərbaycanda yaşayıb təzyiqlə üzləşməkən biraz çətin məsələdir. Sizlə də yuxarıda ilə qarşılıqda çalışmaq. Hətta qonumlara belə vasitə. Bir ilk dəfə deyək ki, mən bazardan yazı hazırlayarkən, bazar reportajı hazırlayarkən bir təzyiqlərə məruz qalmışdım. O zaman jurnalistikaya gəlmişdim və hətta ümidim var idi ki, bu şikayətlər araşdırılacaq. Lakin həmin mənə təzyiq edən o bazarın xüsusi bazar qoçuları deyirlər. Onların hətta polisin yanında mənə qarşı istədikləri kimi davranmaları, hətta polis bölməsində mənə əl qaldırmaları və sonradan polisin güya araşdırma apardığı vəzində verilməsinə baxmayaraq, ilkunda mənim bazardan yəni qeyri-qanuni, hətta onların bir də argumentləri oldu ki, reportaj hazırlamaq istədiyim barədə argumentləri ortaya qoydular və ilkunda mən özüm günahkar elan oldum. Hətta diktofon sındırılmışdı. 2000-ci ilin əvvəlləri idi və ondan sonra şeylər bəli, yeni müsabaqın əməkdaşı olaraq, hətta yadımdadır ki, növbəti dəfə məni o qədər prokurorluğa dəvət elədilər ki, artıq mən yorulmuşdum sanki eyni məsələləri deməklə. İlk onda da məlum oldu ki, həmin bazarda çalışan adamlar qeyri-qanlı var. Mən bir o dövrdə bir zəhərlənmə hadisəsi baş vermişdi Qaradağ rayonunda, balıqdan zəhərlənmə, kütləvi bir zəhərlənmə halı idi və mən də araşdırma aparmaq istəyirdim ki, bu balıq məhsulları necə satılır. Və bu zaman təzyiqlərə məruz qalmışdım. Növbəti dəfə Müdafiə Nazirliyinin Nazirin mavini, doğrusu Məhəmməd Beydullayev tərəfindən gələrək, Məhəmməd Beydullayev tərəfindən məhkəməyə verilmişəm. Bu da dəqiq tarixi yadımda deyil, amma hərbi məktəbdə bir kursantların etiraz aksiyası olmuşdu. Həmin dövrdə hazırladığım silsilə materiallara görə demək mənim məhkəməyə verilmişdir. Bu zamanda hətta bir görünməmiş hal baş verirdi həmin dövrdə. Redaksiyanı və mənə yekunda 20 milyon cərimə edilmişdilər. Biz apellyasiya şikayəti verəndən sonra apellyasiya məhkəməsi 5 dəfə bu şikayəti təzminatı artırdı. Deməli, 100 milyona qaldırdı. Bu da Azərbaycanda ümumiyyətlə dünyada analoq olmayan bir hadisə idi ki, baş verirdi. Sonra mənim şübhəsiz ki, hesabı yadımdan çıxmaz 2003-cü ilə 16 oktyabr hadisəsi. 15 oktyabr gecəsi də bizim redaksiyaya, həm də partiyaya yerləşdiyi ofisə hücumlar olmuşdu. 200 strukturların rəhbərləri, qeyri-qanuni dəstələr tərəfindən o zaman da xəsarətlər almışdı. Amma ki, bir o qədər önəmi verməliyiz. Və o dövrə biz jurnalistlər olaraq bir kənara çəkilib, sadəcə müşahidə apardığımız halda maskalı şəxslər, Sevinç polis alayının deyilənlərə görə təmsilçiləri, hüzünlə bir jurnalistləri orada yaxşıca necə deyənlər döyüldülər və orada da mən yalnız o zaman ayrıldım ki, bir polis çavuşu məni aparır. Yəni, o dövrdə mən ölümcə bir xəsarət almışdım. Ani olaraq özümü itirmişdi. 2002-ci ilin dünya çempionatında hansı ki, Türkiyə millisi Senegal üzərində qələbə qazandı, o zaman azarkeşlər bir sevincliyini ifadə eləmək üçün bir yürüyüş keçirdilər. Türkiyə səfirliyinin qarşısından Azadlıq meydanına doğru və o meydanda Turan əməkdaşı, Turan agentliyinin əməkdaşı Elxan bəyə qarşı bir təzyiqlər oldu. Nazim Nağıyev o zaman Sarayi polisinin rəisi idi və biz onun bu yəni, bir yaxşılıq, səhqal bir adama özdə yersiz olaraq, yəni, çəkiliş apardığı halda ona qarşı bir hərəkətlərinə etiraz etdikdə təhqir elədi, hətta bizi itələdi, vurma xəddinə çatdı və sonradan biz məhkəməyə də müraciət elədik. Hətta şəxsən iddiası olaraq yox, Turanlı agentliyin
və olan həmkarımızı müdafiə məqsədində. Amma yekunda yenə də bizim iddiamız rədd olundu və Nazim Nağıyevin sadəcə xidməti borcunu yerinə yetirdiyi məlum oldu. Ailədə ailəniz təcrübəyə məruz qalıb, da ki, başqa telefon zəngləri belə şeylər olub. Qohumlar, kimsə də ətrafda var. Olub belə şeylər. Olub, demək, hətta deyək ki, qohumlara mesajlar göndərdik ki, o deyim, bu kimi məsələlərdən yazmasın və yaxud da ona görə başı ağrıyacaq. Hətta məni o dediyim ki, Müdafiə Nazirliyində ki, o yazılardan sonra o sesli yazılar ki, dərc olunurdu, oradakı çatışmazlıqlarla bağlı. Mənim məsələm müzakirə olmuşdu ki, hərbi xidmətə göndərilim. Lakin araşdırandan sonra görmüşdülər ki, mən o zaman hərbi xidmət keçmişəm ki, il yarım da artıq vətənə borcumu yerinə yetirmişəm. Yəni ki, o dövrdə bir təxsis olunmaq qaydaları hələ ki, mövcud deyildi. Və buna görə daşınmışdılar. Sonradan deyək ki, ailə üzvlərinə müxtəlif bir təpkilər olmuşdu. Düzdür, bunlar təsir eləmədi mənim şəxsi işimdə. Eşad bəy, sizdə olan təcrübələr hansısa bir hadisə zaman, bu hadisənin iştirakçısı olubmu? Sizlərin yəni şahidi? Siz döyülən vaxt və yaxud da ki, hansısa bir və olubsa kim? 2003-cü ildə mən dövrdə Nailə xanımla, bizim Aliyyəşimi tanıdığımız örməkli həmkarımızla geç yormuşdum və bir ara geç meydana Nailə xanım Yaqubova, Aliyyə. Və hətta Nailə xanım, mən gözləyirdim ki, jurnalistlərə də hücum olacaq, çünki bizə hücum edən şəxslər, iki sıralı şəxslər qarşısındakı kim olduğunu fərqində deyildi. Amma hətta Nailə xanım belə bir söz dedi ki, dayanaq burada jurnalistlərə toxunmayacaqlar. Burada xarici kimlərin də təmsilçiləri var idi. Yalnız ailəndən, yəni ki, hücum olandan və jurnalistlərə hətta ağır zərbələr endirməndən sonra biz təzədən görüşdük orada. Yaxşı ki, Nailə xanımı xəsarət yetirməmişdilər, amma həmin dövrdə ki, biz bir yerdə olmuşduq. Amma digərlərin xatırlamıram, çox sayılı jurnalist, 70-ə yaxın orada jurnalist var idi. Əməkdaş olduğunuz ki, bir tən hansısa yardım olsa, mənəvi, maddi, evləri yardım, hansı yardım var aranızda? Mən əməkdaşlıq olduğum mətbuat orqanında ancaq onun da təskini tapmışam ki, burada mənəvi cəhətdən bir-birimizə biz həmişə arxı olmuşuq. Ki, bizim redaksiyanın hətta əvvəlki redaksiyadan çıxarılanda elə bir müvəqqəti sığınmamız yer olub azalda belədir və elə bir ağır şərtlərlə çalışmışıq ki, bəlkə də digər məhsul orqan bu qədər tab gətirə bilməzdi. Koordinatlarınız sizlə necə ələ bəsəxəm olunmaqdır? Müsavad qəzəti, mavi telefon nömrə 372-46-94, redaksiyanın telefonu 361-01-51-52, yaxud 53.